Ermənistanda baş verən daxili çəkişmələr vəziyyəti gərginləşdirib. Hazırda konstitusiyanın dəyişdirilib, dəyişdirilməməsi əsas məsələdir. Konstitusiyanın tərkibindəki bəzi iddialar Azərbaycana qarşı yönəldiyi üçün sülh sazişinin imzalanması gecikir. Ermənistanın baş naziri Nikol Paşinyan konstitusiyanı dəyişmək istədiyi aldı. Müxalifət bu fikirlə razılaşmır. Müxalif deputat İşxan Sagetelyan Paşinyanın Bakının göstərişlərini yerinə yetirdiyini bildirib. Hətta o qeyd edib ki, belə davam etsə, Ermənistan konstitusiyasını dəyişdirəcək və Azərbaycanla sülh sazişi imzalayacaq. Ekspertlər deyirlər ki, Ermənistanın müstəqillik bəyannaməsində qondarma Miatsum ideyası ilə Azərbaycana qarşı irəli sürülən iddia əsassızdır. Ümumiyyətlə bu absurd məsələdir. Çünki Ermənistan məğlub olan tərəfdir, məğlub olan ölkədir. Məğlub olan ölkənin konstitusiyasında nəyin yazılması əsas deyil, səbəb kimi göstərilə bilməz. Ermənistanın bu addımlarını siyasi əxlaqsızlıq hesab etmək lazımdır. Maksimum şəkildə Ermənistan sülh müqaviləsini imzalanmaqdan yayılmaq üçün gah güzgü effekti olan belə deyək, təkliflə çıxış elədi ki, hər iki ordu sərhəddən kənara çəkilsin. Gah başqa bir təklif irəli sürdü ki, Azərbaycan üzərinə öhdəlik götürsün ki, Ermənistan ərazisinə hücum etməyəcək. Nikol Paşinyan yeni konstitusiyanın vətəndaşlarla dövlət arasındakı uçurumu aradan qaldıracağını düşünür. Belə bir boşluğun yaranma səbəbi 1995-ci ildə qəbul edilən və sonradan dəyişdirilmiş Ermənistan konstitusiyasıdır. Baş nazir iddia edir ki, referendum vətəndaşlara öz azad iradəsini məcburiyyət olmadan, saxtalaşdırmadan, manipulyasiya etmədən həyata keçirməyə imkan verəcək. Paşinyan deyir ki, hökumət xalqa təklif verir və bu qərarı yalnız xalq icra edə bilər. Konstitusiyanın mətni siyasi gedişlərə xidmət etmək üçün tərtib edilir. Biz bütün nüansları başa düşərək müzakirə etsək, formalar çıxartsaq da, konstitusiya xalqın təsdiq etdiyi andan formalaşır. Lakin dövlətlə xalq birgə işləməlidirlər. Onlar dövlət xalq olduqlarını anlamalıdırlar. Dövlətin sərhədləri daxilində biz bir-birimizlə bu qaydalara uyğun davranmağa məcburuq. Nikol Paşinyan Ermənistan İctimai Radiosuna müsahibəsində onu da qeyd edib ki, Ermənistanın dövlət siyasəti müstəqillik bəyannaməsinə Qarabağın və İrəvanın birləşdirilməsinə əsaslanır. Bu isə müharibənin yaranması və sülhün baş tutmaması ilə nəticələnə bilər. Müxalif partiyalar isə hər zaman olduğu kimi bu dəfə də xalqın müharibə yönümlü addım atması üçün cəhd göstərirlər. İstər 2020-ci ildə 44 günlük vətən müharibəsi, istərsə də 23 saatlıq antiterror tədbirlərində qazanılan qələbə xalqı qorxudur. İndiki mərhələdə əsas məsələ isə xalqın seçimidir. Şərhçilər bildirirlər ki, Paşinyanın konstitusiyaya düzəliş etmək istəyi 2020-ci ildəki hadisədən dərs çıxardığının göstəricisidir. 2020-ci il müharibəsinin ardından keçirilən seçkilərdə erməni xalqının böyük əksəriyyətinin Nikol Paşinyana təkrar səs verməsi, məğlub olmuş bir liderə yenidən etimad göstərməsi erməni xalqının da artıq bu müharibələrdən yorulduğunu sözdə Ermənistan, böyük Ermənistan ideyalarının bir nəticə verməyəcəyini ilə ən yaxşısı qonşularla, Azərbaycanla, Türkiyə ilə, digər qonşularla mehriban qonşuluq siyasətində yaşaması erməni xalqı artıq bunu başa düşüb anlayır. Bu baxımdan düşünürəm ki, referendum ki keçiriləcək Ermənistanda konstitusiya dəyişikliklərlə bağlı böyük əksəriyyət erməni cəmiyyəti buna konstitusiya dəyişikliklərə müsbət səs verəcək. Analitiklərin fikrincə, konstitusiyaya dəyişiklikdən sonra Ermənistanın Azərbaycan və Türkiyə ilə normallaşma prosesi daha da sürətlənəcək. Üstəlik, xalqın əksəriyyəti Nikolun bu təklifini dəstəkləmək fikrindədir. Çünki sülh müqaviləsinə gedən yolun bu istiqamətdən keçəcəyi şübhəsizdir.